41 günlü müharibə Bakıda kirayədə yaşayan bu ailənin həyatını tamam dəyişib. Evin 5 oğlundan ikisi orduya çağırılıb. Anaları Gülqədəm Nəcəfova deyir ki, vətəni qorumaq şərəfdir, amma istərdi ki, dövlət orqanları da onların son aylar 1-5 artan problemlərinə diqqət yetirsinlər. Ataları Kamran Abdullayev özü işsizdir. Ailə gözünü 3 oğlunun maaşına dikibmiş. Amma işləyən oğullarından ikisi Qarabağda döyüşdüyü müddətdə evin dolanışığı lap zəifləyib. Yəni problemlərimiz olub. Qaza bulum vurublar, nə işığı kəsiblər, beləncə də olub problemlərimiz. Bir dənə körpəndən ev pulu bir yandan, ev pulu 3 aydır vermirik. Hamısı qarışdı bir-birinə. Əslən Bilasovardan olan Zabrat qəsəbəsində 3 otaqlı ev kirayələyən 10 nəfərli ailə indi evə qazanc gətirən yeganə oğlun 400 manat maaşı ilə dolanmağa məcburdur. Həmin oğlun ailəsi də bu evdə yaşayır. Əslində qardaşı da bu günlərdə cəbhədən qayıtdığı üçün yenidən işə başlaya bilərdi, amma ordudan tərxis edilən Zahar Abdullazadə deyir ki, kontuziya aldığı üçün hələ ki sağlamlığı imkan vermir. Başımda problemlər var, qulağım eşitmir, minamiyyat düşmüşdü yanıma. Yaxınlığıma düşdü. Onun vannası vurdu məni. İndi hal-hazırda axşamlar ən çox başımda ağır olur, yatmağa çalışarsan. Sol qulağım eşitmir. Sağ qulağım tutanda sol qulağımda güclü gürültülər olur. Zahar Abdullazadə deyir, müayinə pulsuz olsa da iynə dərman almağa pulları çatmır. Tərxis olunanda aldığı 700 manat pul isə borc xərcinin ödənməsinə, evə arzıq alınmasına gedib. Zahar cəbhədə olanda 3-cü övladı dünyaya gəlib. Övladının doğum əməliyyatını özəl klinikalardan biri ödənişsiz eləyib. Lakin uşağın sağlamlıq problemləri olduğundan onun da müalicəyə ehtiyacı var. Zahar isə hələ ki iş qabiliyyətinin olmadığını deyir. Gətirdi, köməlik eləyiblər. Gülqədəm Nəcəfova deyir, ailəyə könüllülər yardım toplayıb gətirirlər. Şəhidlərimizin ruhu şad olsun. Prezident İlham Əliyevin sərəncamı ilə dekabrın 8-də Azərbaycanın ərazi bütövlüyünün müdafiəsi zamanı yaralanan və həlak olanların ailələrinin təminatına dəstək üçün Yaşad Fondu yaradılıb. Fondun idarə heyətinin üzvlərindən Rəna Səfərəliyevə bildirir ki, yardıma ehtiyacı olan ailələri ya könüllü qruplar axtarıb tapır, ya da ailələrin özləri fonda müraciət edirlər. Onlara dəstəyin hansı formada və nə qədər olacağı isə ailələrin ehtiyacları əsasında müəyyənləşdirilir. Qarabağ Qaziləri İctimai Birliyinin idarə heyətinin üzvü Reyk Kərimoğlu Azadlı Radiosuna bildirir ki, Yaşad Fonduna müraciətdən əlavə ailə yaşadıqları yer üzrə Sabunçu rayon icra hakimiyyətinə də yardım üçün müraciət edə bilərlər. Həmçinin kontuziya alanlar əlillik dərəcəsi üçün də hökumətə müraciət eləməlidir. Döyüşçülərin böyük əksəriyyəti kontuziya alıbsa, düşmən minamiyyotdan istifadə edirdi və bunların önünə mərmi düşür. Bunların da bir hissəsi sağalması uzun müddət lazımdır. Ona görə də bunlara əlillik qrupası verilməlidir və veriləcəkdir. Səhiyyə Nazirliyi vurur sistemə, Əmək Müharinə Sosial Müdafiəsi Nazirliyi əlillik qrupunu təyin edir. Əlillik qrupunu təyin etmədə bugün avtomatikdir. Azərbaycan Müdafiə Nazirliyi dekabrın əvvəlində bildirib ki, 44 günlük savaşda silahlı qüvvələrin 3000-ə yaxın hərbi qulluqçusu həlak olub, 1245 nəfərin isə tibb müəssisələrində müalicəsi davam etdirilir. Amma ümumilikdə nə qədər hərbçinin yaralanması barədə rəqəm açıqlanmayıb. Kamran Abdullayev deyil, 1-ci Qarabağ müharibəsi də onların ailəsində, taleyində iz qoyub. Onun qardaşı da o zaman vətəni qorumaq üçün cəbhəyə yollanıb. 1994-cü ildə həlak olub. Onun cənazəsi gətirilən gün anasının da ürəyi dözməyib, ana oğlu ilə eyni gündə dəfn edilib. Yaşad Fondunun idarə heyətinin üzvü Rəna Səfərəliyevadan müsahibə alarkən ailəyə nə kömək edə biləcəklərini də soruşdu. O, ailənin kontaktlarını götürdü və onların durumu ilə maraqlanacaqlarını bildirdi.